Həm toya, həm sonra giyinməyə görə burada nələr var? Belə bir gözəl plasiyamız var. Gəncidə mağazamız yoxdur. 140 manatı. Belə bir paltarımız var. Bax, belə xanım xatında sambalı podium xanımına uyğun, layiq, qəşəm plasiyalar. Bəli, bu gözəlliyə baxın. Bax, bu da belə bir yaxşı 155 manat. Həm toya, həm sonra giyinməyə şortlu yaxşı paltarlar. Baxın, rimeni öz parçasından, yaxası üç bucağı qaşla. Belə bir qəşəng platyadır. 42-50-dən 42-50 ölçü ara. 170 manat. Sonra bunlar da baxın son ədədlərdir, qəşəng paltarlardır. Mama qrup baxanın xatınlar üçün bu boykalar gəlib. Bax belə bir dənə qaldı. 42-50 ölçü. Sonra bu boykadır. Baxın bir dənə qaldı. 140 manat. 42-50. Sonra bu boyka bax bu da 200 manat. Baxın bu da boykadır. Bax belə bu boykalardır. 6 fritiyaka atlas, üstü sarı. 200 manat 42-dən 50-yə qədər. Bax, belə bir malımız var. Bax, belə. Sonra buna da baxın. 180 manat. 200 manat. Bu da gözəl xanım xatın qrupu üçün əla paltardır. 42-dən 50-yə qədər. Bu bizim kokteyllərimizdir. Keçək gündəliklərə. Gündəlikləri sizə göstərdim ki, nələr var, baxasınız. Deməli, gündəlik zalımızda əziz xanımlar nələr var, baxırıq. Deməli, qaroşqalı pencək, baxın. Belə bir malımız var. Deməli 270 manat super maldır, bax bunlar. 42-dən 50-yə qədər. 2 dənə beş qalıb. Sonra bunlara da baxın pencəklə, bax may bu pusqunoylar üçün bax geyinməyə, işə, ofisə, çalışanlar. Rəhinə evdə atalım. 42-dən 50-yə qədər. Deyə bilər, gör nə qəşəng. 6 şifon üstü ağ. Çox qəşəngliyə qədər. Beləsi var. Bir də var 6 şifon üstü qara ilə. Beləsi 200 var. 200 manat. Sonra baxın, belə plasiyamız var. Bax, belə yaxşı paltarımız var. Sonra bunlar bir-bir qalıb. Bir dənə bu qalıb. Rəngləri manat. Hamısı satıldı. Sonra bunlar, baxın, bir-bir qalıb. Bax, 180 manat. Hamısı satıldı. Bir dənə bundan qaldı. 170 belə manat. Belə bir malımız var, baxın. Bunlar hamısı təzə mallardır. Getiririk özə. 42-50 ölçü alalım. Belə bir malımız var, bax bu. Bu da 170 manat, endirmə. Təzə gəlib. Bu. Sonra mama qrupu üçün bax bunlar var. 270 manat 42-52 bəli. Biri mən satmışam. Bax altı belə, üstü belə. Nakit qalı qəşəng bir plasiyadır. Sonra nakit qallardan bu var. 42-dən 50-yə qədər. 54 hətta var. 54-56-ya qədər. Bax baxın belə bir yaxşı. 185 manat. Bax belə iki rəngi 200 var. 200 manat bunlar. Bax bunlardan da hərəsindən 42-52. Bax belə ölçü. Baxın. 180 manat. Çox qəşəng belə bir duvarka. 42-50. Bax bunlardan gəlib bax qalxın ikinci mərtəbəyə, ikinci zala yox, üçüncü zala ən başa. Ünvanın sonunda qeyd edəcəyiz xanım. Duvarkadır. Bax belə bir trofe ilə. Qəşəng bir trofe ilə paltarlardır xanımlar. Bunlar 180-200 manat, 250 manat. Bax, nə gözəl mallardır, baxın. Bax, belə tam malı çək gözəldir. Bax, görünsünlər. Bax, bu da belə. Bunun donu ayrı da satılır, istəsəz üstünün. Dəst kimi daha qəşəng. Bəli, dəst da. 180 manata. Son bir ədəd qalıb. Bax, bu da süperə, süper mallardır, yük-yüngü. Sonra bax, böyük bədən qalıb qalır. Belə bir yaxşı paltar. 120 manat. Dəfələrlə. 46-56 ölçü. Bax, bayaq bir xanım giymişdi. O qədər gözəl yaraşır. 190 manat. Bundan iki seriyə gətirmişdik. Canım mənim, hamıya uyğun geyimlər göstərir. 180 manat. Baxın, bu da süper paltar. 42-50. Bax, belə bir yaxşı paltar. Darkfin 46-56, 120 manat. Baxın, belə bir plasiyamız var. 150 manat. Yaxşı paltarlar. Çox deyək, çeşid hədsiz çoxdur. 145 manat, Aysildən belə gözəl bir plasiyadır. Bu günləri libaslar zalındayıq. Libas plasiyalar bölümüdür. Bugün toylu kokteylini, veçerini gəldi çıxıb gündəliklərə. 42-50 ölçü aralıq. Sonra sizə göstərim. Bax, bir dənə qaldı bu paltarımızda. 120 manat. Təzə gəldi, bir dənə qaldı. Sonra bunlara baxın. Bunlar da yaxşı paltarlardır. 155 manat, 42-50. Sonra buna baxın, bax belə bir yaxşı plasiyamız var. 210 manat, 42-52. Bax, bu da bəyəxan xanıma verdin. Bəli, bəli. Qəşəng paltardır. Kətan çox gözəl. İndi keçirik 50-60 dokumentlərə keçmirik. Ortamı göstərəcəm. Sonra 230 manat, 46-56. Ramazan ayının, bax, bayramı kətan paltar üstündən də kardigan.
Hicablı hanımlar için çok yaşayan bir şey. Bak böyle. İndi keçey bu sıranın ermiş gede. Hayır, indirmişiz kıymetler. Merif hanımlar. Bak buradan bu var bizde. Güzel lima. Buradan sonra bak yağ için ah penceyle yük yük. 180 manat. Çok sağ olun kurbanımla sayfası. Sonra gelip güzel bu kulaşta. Bak təzə gəlib. Sevilən modelimizin təzə printidir. Digər qarası olub, bəli. Bir də beləsi var. Düyməlisi. Bax, bu da yaxşı. Gündəlik paltarlar istəyirsinizsə bunlardır. Daha sonra buna baxın. Nə qədər adam izləyir bizi? 210 nəfər. Lap yaxşı. 200 nəfərlə gedirik bu günləri. Baxın, bayram günləridir. 100 manata. Belə bir yaxşı paltarlara gəlsinlər, giysinlər. Bu kürəyidir. 110 manata. Bu da önüdür. Bax, belə gözəl qlasiyadır. 120 manata, yani her yerde münasip kimi. Dəfələrlə olub bitib yenə gətirmişəm. Qarası da var, qarası 120 manat. Qarası da gəldi ölçülərlə, baxın, belə gözəl. 120 manat 42-dən 50-yə qədər. Sonra sizə göstərim bu paltarı. Sonra sizə göstərim bu paltarı. 120-150. Gözəl plasiyalardır. Sonra baxın, buna da baxın, əzizlər. Bax, belə bir plasiyamız var. Sonra bu gəlib təzə. Tigrov 160. Bizə 2 dənə qaldı. Bundan yenə zakaz eləyəcəyik rənglərini də. Hı-hı. 165 manat. Sonra buna baxın, cins təzə paltar, qəşəng plasiyadır. Sonra bu da baxın, 2 dənə idi, bunun biri satıldı. Ola bilər, qalmadı. Keçəyik doğru sıraya. Tez-tez göstərim. Sonda vaxtımız qalsa biraz da endirimli göstərəcəm. Endirimlilərlə vaxt aparmaq istəmirəm. İstəyirəm baxasız ümumi təzə kolleksiyaya zalar. Yazıb arxada damadama paltar var, əli beyni onu göstərmədim. Hə, onlar göstərəcək. Baxın, bax, bunlar yay üçün təzə gəlib. Baxın, 150 bunlar. Manat. Bax, bu da super paltardır, son ədəd. 160 manat. Ən qəşən satdığım paltardır. Səs setə görə dəyişə bilər. Hə, o yenə gələcək, elə onlar belə 10 dəfə satılacaq. Bax, bu, belə bir platiyamız var. 135 manata, çox, yəni, münasib. Sonra, bax, buna baxın. Mini geyinən paltar 110 manata. 42-dən 50-yə qədər. Cavan mamalar üçün yaxşı paltardır. Bax bu safari stil. 120. Sonra bunlara da baxın. Çox qəşəng paltarlar. 222 manat. Sonra bahalı firma. 120 manata. Çox qəşəng plasiyalardır. 46-56 ölçü. Sonra bundan bəlkə bir 20 dənə idi 2 gün içində. Hamısı bitdi. 5 seri almışdı. Sonra bu da 170 manat. 155 manata. Sonra buna baxın, belə bir plasiyamız var. Bu ne acaba adam çıxdı, bu yox idi. Çox yaxşı paltardır, bu yazıda vermiyor. 160 manata. Lale'dən, Lale xanımdan gəlir. Hə, bu da, bu da onun o bir rəngidir. Yox, eynisidir. Hə, eynisidir. 150 manata. Hə, əzizlər, bu başlayır 50-60'lara baxmağa davam eləyək. Bax, belə yaxşı paltar, demir şokla. 160 manat, rimeyini çox. Kəmər belində taxmağa. Material ayalardır. Çox yaxşı malı var. Onun bu rənginə də baxın. Yaxşı paltar istəyirsinizsə, bunlara sərin. Baxın. Sərin, yəni yay üçün ən gözəl. Sonra belə bir plasiyamız var, hanımlar. Bax, bu da yaxşı paltardır. Sonra bu paltara baxın. Bax, bu da belə bir yaxşı plasiyadır. Böyük bədən üçün sonra bu paltara 165 baxın. Manat budur. Bax, bu da yaxşı paltardır. Sonra bax, buna baxın. 50-60'ları göstərirəm. Bax, belə tam boyu çəkirsən. Bəli, bəli. Sonra bax, buna baxın. Bax, belə bir yaxşı paltarımız var. 150. Sevirəm plajımızı. Pensillara keçdim. Pensilları göstərəcəm. Baxın, 50-60 bədənə. Sonra bax, buna baxın. Bax, pensillar 50-60. Bu donlarımız 150-180. Sonra bax, pensillar. Az yenə arası. 50-60 bədənə. Sonra böyük bədən 46-56. Bax, təzə gələn bu paltar. 230 manata. Bunların kəmərləri aşağıdadır, paçkada. Bəli, bəli. Bunların öz kəmərləri var. Bu da onun mama versiyasıdır. Çox yaxşı paltarlardır. Çox, çox, 222 çox. Və 230 manat. Sonra, 42-dən 52-yə qədər. 150 manata, çox gözəl, kətan. Sonra buna bax, o qədər mal çoxdur ki, dayanmadan göstərirəm. Baxarsınız, bax. Belə bir plasiya. Sonra bu zapaskadır, hə, vurmuşuq. Görsətmədik bunu. Göstərdi yəni. Hə, olsun. Yox. Sonra bu nədir, bunu görmədik. Xeyr. Bu da var. Sonra buna baxın, bu da var. Proş var. 180 manat. Qəşəng yay paltarı. 230 manat. Bunlar təzə almışıq. Çox gözəl geyimlər. 155 manat. Bunun yaşı olur. Bu dvorkanı gəlir ora qoyaq, yer yoxdur. Bəli. Bir dənə belə qəşəng proşvə ilə dvoykamız var.
Sonra kapşonlu testiler, bak beləsi, Superfly'da, 175 man. Bu renk. Çok yaxşı paltarlardır, modlu hanımlar için. Hicablar için de uyğundur. Sonra hamımızın sevimli paltarı, bak 222 manat. Sonra bunu bayağı ölçülerini istediler, yerinde yok. Bəli, 245 manat. Bu belə açıb giyinirlər, hə? Bəli, bəli. Yəni başa düşərsiz də bu nədir? Saruçka bağlanır, yanından da belənin içinə bağlanır var belə. Yarpaq modeli kimi. Sonra bax buna baxın. Verdamız bahalı. Sonra buna baxın. Bax 50-60 belə biraz arxaya get tam görünsün. Tam dəyər. Bax belə bir yaxşı paltar 50-60 belə. Bunu da bu yana asarım. Sonra buna baxın. 150 manat. Sonra buna baxın. Babala Coş cavanlar üçün göstərirəm. 150. Tam bu paltarlar. Bak buna baxın. 175. Bak, belə. Sonra buna baxın. 155. Bak belə paltar var. Kenzo stilində. Geçen her birinin ölçüsü 42'den 52'ye gidiyor. Kenzo stilində. Sonra buna baxın. Bak belə. Yaxşı paltar. 155 manata. Təzə cins mala George'un plaza almışıq. Çox gözəl qalayında. Bunun biz tünd rəngini gətirmişdik ki. Satdıq yenə bu rəngi. Bəli, 195 manatı cins. Bu 100 manatdır. 100 manatı çox gözəldir. 42-dən 50-yə qədər. 175 manat. Bunlar yeni gəlir. Təzə paltarı bunun. Bəli. Baxın, pambıq paltarlardır hamısı. Təzə gəl, böyük bədənlər, qəşəng paltar istəyirsinizsə, durun gəlin qoyduma, axtardığınızı tapacaqsınız. 90 manata. Qarnama qrupu üçün belə bir şey. Böyük bədən. Sonra kətandan bu var. İndirimləyə vaxtı göstərəcək. Axıya buranı da çəkək. Əlim qurudu. Saat neçədir? Hə, 15 dəqiqə işləyir. Hələ biraz vaxtım var, tez-tez göstərirəm. Baxın, zakazdan gəlin. 160 manata. Bəli. Sevimli xanımız aldı. Bir sevimli də görəsiniz. Bax, sepi də var üstündə, yaxşı sevim bu paltarası. Kətan. Sonra, bu da sənin sevimlündə, hə? Bəli. Çox yaxşı paltardır. Baxın, bu da belə mala George'un qəşəng plaçadır. Buna da baxa bilərsiniz. Bax, bu da ucu sevildi, satıldı. Son iki dənə qalıb, bundan yenə zakaz eləyərik. Rənglərini də zakaz eləyərik. Bax, bu da çox yaxşı paltardır. Bax, buna da baxa bilərsiniz. Satılacaq o da. Mən deyirəm də sənə. Satılacaq, yox, mən yox buna. Əlimdə işləfə tutmur. Yazırlar burada ki, siz hələ də işləyirsiniz. Hə, işləyirik, niyə də işləməyək ki? Cavan adamlarıq. 25-35, indi işləməyə başan işləyəcəyik. Bax, belə, stuplamırıq, hə? 150 manata. Sonra buna baxın, əzizlər, bax, bu da yaxşı bir paltardır. Sonra buna baxın, bir dənə qaldı. 150-yə. Bax belə, yaxşı plasa bir dənə qalıb. Bax belə. Sonra buna baxın. Bax, 120 manata. Qəşəng paltar. Əla paltar. 42-dən 52-yə qədər. Buna baxın, bax bu da super təzə paltar. Belə. İndi mən istəyirəm, 36-42-də biraz paltarlarımız var. Göstərin, baxsınlar. Nələr var da, nələr deyə bilərlər. Bax belə, 36-42-yə. Belə gözəl plasiyamız var, fərqli bir paltardır. İki rəngi ilədir xanımlar. Qarası var, bir də malinovsu var. Bax belə, iki rəngin ikisi də gözəldir. Hər vaxtınız xeyir. Fərqli libas axtarırsınızsa, məncə bu həmin o paltardır. Allahını versin, işləyir, çox sağ olun, təşəkkür edirik. Zövqlə giyə bilərsiniz, 36-42 ölçülərdə. Önü belədir. Arxası belədir xanımlar, bax belə şıx paltar istəyirsinizsə, Kameyadan son kolleksiya budur, təzə paltar. Kiçik bədən. Sonra Kameyadan bax, bir dənə bu qaldı, çox yaxşı paltar. Qiymətləri 240 manat. Hə? Qiymətləri qeydini yazmır, 240 manat. Hə, 240 manat yemiş. Bahalı paltardır, dəyər amma almalı. Çünki yoxdur, şıx qarıb. Qara bir dənə qalıb, malina 2 dənə, çifin rəng 1 dənə. Bax, bu, bunlar təzələr idi, göstərdim sizə. Sonra nəyimiz var təzə? Çox. İndi mən istəyirəm endirimli göstərim. Bax, var ikən, deməli, həftə sonuna qədər 5-6 bazar paltarlarda nədə endirimlər var? Net endirim. Ümumiyyətlə, əziz xanımlar, sizə bir söz deyim ki, bayrama görə bütün mallarda müəyyən endirimlər eləyirik, baxır mallar. Təbii ki, malından asılı. Bir də var lap endirimli mallar ki,
hansı ki bayram ərəfəsidir də, hamının büdcəsinə uyğun olar. Nə qədər adamımız var? 210 nəfər. 210 nəfər. Bax, bu 200 nəfər üçün Nərmin nəyə indirik? Bax, 75 manat eləyək bunları. Hı-hı. 75 manat elədik, 200 manatlıq paltardır. 75 manat. Bax, bunu da 75 manat eləyək. Bən. Bax, 75 manata bunu elədik. Bax, bu ikisini. Sonra, bunlar neçəyə dedi dönün? 150 olmalıydı. 120 manata budur. O zaten haber indirmiş. Bunlar neçəyədir, bax bu. 115 manata. 100 manata bax, bunları verəcəksə 100 manata. Zaten indirmişik, daha da indirəcək. 50 bunlar... manata bax, bunları verəcək 50 manata. Hı-hı. 50 manat. Gəl apar. 50 manata. Kimin imkanı yoxdur, ala bilmir. Baxa baxa qalıb, gəlsin, alsın, aparsın. Sonra bunu göstərmişik. Bunu indirməyək. Hə? Bunu indirməyək, böyük bədəndir, 50-50 ki. Yo, baxıram da, görüm sonra nə var? Bizdə heç maşallah mal var ki, indirək. Hamısı təzə qarmaq mal var. Bəli, yeni mallarımız var. Hamısı qarmaq mal. So, budur, bax, o da 3 dənə, 5 dənə verdiyi indirimlə ki, gəlib apararlar. Başqa mənim malım yoxdur indiriləsi, ay əzizlər. Bir də 50% siz göstərək. Nəyi? 50% dediklər. Beçəriləri göstərək yani. Bir xanım xayiş eləmişdi. Hə, yaxşı. Bunları indirirsən, nə inirsən bunları? Bəli, onları da indirək. İndirək, hə, yaxşı. Bak, uzun qoldu, qolunu kəstirib giyərsiniz. Neçəyə inirsən? 150. Hə, elə də. 170. 170 manatdır, 100 manata. 100 manata gəlib təzə mal bağlıları. Yaxşı, 100 manata. Təzə malın elə 100 manatdır. Bizdə indirimli mal olmur, onu götürəm sən ki, mən nə indirim? Hmm. Bunlar indirətli mal yoxdur axı. Hamısı təzə mallar. Gedək görək nə var da, baxaq görək. Beçərini göstərim indirimlə, 50%. Gəl. Yaxşı. Hansı beçərini? Bizim heç beçərinimiz hamısı təzədir. Nə indirici? Bunları. Bunları bilirlər də, indirimlərdir. Bir xanım yazmışdı ki, göstərmək. 50% indirimlə qiymət demirəm. Gəlib baxarsınız ki, nədir, neçə yerdir. Qiymətlər siz mən deyim. Yox, heç sən də deyim. Deməyim, yaxşı. Yox, qoy sürpriz qalsın. 50% indirimdədir, bunlar hamısı. Yarı qiymət, amma bilir ki, gülməli qiymətlərdir. Heç nəyinin pulu deyil. Bax, bunlar. 50% indiririk, bax, bunları. Qoy paltarlarıdır, bax, bunlar. Daha sabah gəlib, bunlar üçün deməyim. Onu göstərdim ki, məndə indirim heç nə yoxdur. Bir damcı bunlardır, bunlar da buradan elə belə satırıb dükkanın içindən. Gəl bu yana da bax. Bax, bunlardır bir də indirimə, 50%. Bən. Bu da bax, bunlar 50% indirimdədir. Amma bilin ki, gülməli qiymətlərdir. Hı-hı. Deyə bax, belə 50 manata. 50 manata, onu gör, gülürüyə özümüz. 50 manata toy paltarı. 50 manata cəmatı. Direktə yazarsın, mən qiymətlər deyəcəm sizə. 50 manata toyda cəmatı çəkir. Valla. Sən paltar satırsan. Bunlar 50% indirimdədir. Bax, belə. Bax, bunlar da 50% indirimdə. Şo, məndə indirim yoxdur, ha, başqa dönüm. Mənim malım qalmır, biz qaymaq satan mağazayıq.